Artıq 3 ilə yaxındır ki, Şuşa ilə bağlı rüyalar reallaşır, xoş duyğular hiss edirik. Bugün də Şuşanın sərinləndirici yağışlı havasında o anlardan birinə şahidlik etdik. Bayram konserti təşkil olunmuşdu, 100 gündür dinç aksiya keçirən ekofəallar üçün. Xalq artisti Rüya, müğənnilər His və Nuri sərinləndirici öz ifaları ilə könüllülərin könlünü oxşadı.